karantin vəziyyətində gelmişim, qayda pozmuşam. Qaydaya göre cəzamı almışam. Karantin qaydalarının qəti şəkildə pozulmasıdır. Yəni dostlar kimi oturub kafede çay içmişdik. Polislərin bizi gəlib tutub bizi bura gətirdilər. Yəni heç nə, etdiyimiz əməldən peşmanıq. Polislərimiz sağ olsun ki, yəni bir daha bizi agah elədilər. Yəni bu da bizə bir dərs oldu. Bugün şahxana zənnəşdik, yoxdur, çayxanada çay içdik. Yəni nefsə görə riayət eləmədik. Yəni bizə dərs oldu. Polis əməkdaşları sağ olsunlar. Başa saldılar mənim karantin rejimin. Mən də başa düşdüm. Təşəkkür edirəm onlara bir daha.